Rusiya qvardiyasının 237-ci hava hücumu alayı artıq mövcud deyil. Hərbiçilərin hamısı ölüb və ya yaralıdır. Bu barədə Ukrayna kəşfiyyatının məlumatında deyilir. Sağ qalanların əhəmiyyətli hissəsinin vəziyyətinin ağır olduğu bildirilir. Qeyd edək ki, alayın şəxsi heyəti azı 1500 nəfərdən ibarət olur. Ukraynalı müdafiəçilərin əks hücumları işğalçıları qırmızı xaçdan kömək istəməyə və uğurlanmış velosipedlərlə qaçmağa məcbur edib. Həmçinin Xarkov vilayətində olan 202-ci moto atıcı alayın döyüşçüləri mövqelərini tərk edərək meşəlik ərazilərdə yerləşib, bölmələr komandirsiz və rabitəsiz qalıb. Dnepropetrovsk istiqamətinə düşmən əlavə qüvvələr göndərir. Yeni gələn hərbiçilər 55-60 yaşlarındadır. Xerson vilayətinə Rusiya ərazisindən göndərilən yeni qüvvələr isə döyüşə getməkdən imtina edir.